Hər vaxtınız xeyir olsun əziz dinləyicilər. Azad Azərbaycan Radiosunda Bunu Bilmək Vacibdir rubrikasını dinləyirsiniz. Bugünkü rubrikamız görkəmli bəstəkar Arif Məlikovə həsr olunur. Azərbaycan Respublikasının xalq artisti, dövlət mükafatı laureatı bəstəkar Arif Cahangiroğlu Məlikov 13 sentyabr 1933-cü ildə Bakıda anadan olub. Gənc yaşlarından musiqiyə böyük maraq göstərən Arif 1948-ci ildə Asif Zeynallı adına musiqi məktəbinə daxil olub. Buranı bitirdikdən sonra bir müddət Şuşa Musiqi Məktəbində dərs deyən bəstəkar 1958-ci ildə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasını bitirib. Görkəmli bəstəkar Məhəbbət Əfsanəsi baletinin, Nağıl, Füzuli, Vətən, Axırıncı Aşırım simfonik poemalarının, həmçinin 6 simfoniyanın müəllifidir. Arif Məlikovun 1957-ci ildə bəstələdiyi Nağıl simfonik poeması böyük rezonans doğurdu. Ardınca 1959-cu ildə bəstəkarın 2-ci simfonik poeması Füzuli əsəri də müəllifə şöhrət gətirdi. Arif Respublika Dövlət Mükafatına layiq görüldü. Kalbimi dindir, sana sözüm var, naz naz eyleme. Gel görüşe yar, çırp yaşıl güzel, oh gel güzel. 1961-ci ildə Azərbaycanlı bəstəkarın Leningrad Dövlət Opera və Balet Teatrında Məhəbbət Əfsanəsi baleti tamaşaya qoyuldu. Nazim Hikmətin Məhəbbət Əfsanəsi piyesi əsasında eyni adlı baletin ilk dirijoru məhz Niyazi oldu. Məhəbbət Əfsanəsi piyesi fəlsəfi bir əsərdir. Düz 42 ildir ki, Arif Məlikovun bu baleti Dünya Teatrının böyük səhnələrində səslənir. Əsası 1775-ci ildə qoyulan 228 yaşlı möhtəşəm sənət məbədi Balşoy Teatr 37 ildir ki, müntəzəm surətdə öz repertuarında Məhəbbət Əfsanəsinə xüsusi yer ayırır. ...1965-ci ildə Azərbaycan Respublikasının Əməkdar İncəsənət Xadimi adına layiq görülən bəstəkar, 1971-ci ildə Şərəf Nişanı Ordeni, İstiqlal Ordeni, 1986-cı ildə isə SSRİ Xalq Artisti adına layiq görülüb. Görkəmli bəstəkar 2001-ci ildən Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvüdür. Arif Məlikov
bugün də mədəniyyətimizin tərəqqisi uğrunda çalışaraq 21-ci əsr musiqimizin salnaməsini yaradan sənətkarlar sırasında şərəfli bir yer tutur. Azad Azərbaycan Radiosunda Bunu Bilmək Vacibdir rubrikasını dinlədiniz. Hələlik.